adam vıxadmaq olanda dincəyər elə bilirsiniz. Ay, hay, boş qalan kimi başlayırıq problemlər fikirləşməkə. 100 fikir də bir borcu ödəmir axı. Həll eləyə bilməyəndə əsəb keçirdirik. Aqressiya belə yaranır cəmiyyətdə. Cana da zərərdir, doktorlar yaxşı bilir. Hindi bax, vıxadmaqdır. Güyəm gəzməkə zədə getmirsiniz. Dilxor, dilxor, gezirsiniz ortalıqda. Ondansa işə getməyə yaxşıdır, mən ölüm. Gənə başımız qarışır. Gün bir təhər keçir. Hələ mənə şükür. O gün Davosda deyiblər ki, 4 günlük iş həftəsinə keçmək lazımdır. Deyirəm, gərək nə qədər var olasan ki, o boyda məclisdə çıxıb belə yersiz söhbətlər eləyəsən. Ala, biz görmüşük, yurda 1 minut deyib aparıcıya acıqlanarlar, cuhuddan ipraq çağartarlar. Bu nə söhbətlərdə eləyirsiniz, hə? Erdoğan hələ düz eləyib deyib ki, Davos mənim üçün bitib. Davos bitər, ha? Ancaq 3 gün vuxadnoy olan adamın dərdi bitməz. Dərd çəkmək istəyirsiniz?